ki siz Kəlbəcərdə ermənilər tərəfindən girov götürüldünüz. Hadisə necə baş verdi? Həmin vaxt necə oldular sizi gördülər? Sizin orada videolarınız da yayılmışdı, həmin vaxtda çəkmişdiniz, göndərmişdiniz həmin ərazidə olduğunuz müddətdə. Bax, necə oldu sizi ermənilər gördü? Biz öncə Kəlbəcər rayonunun bir neçə kəndində olduq. Yəni orada çəkiliş apardıq. Dağıntıları, yəni Kəlbəcərin Dəmirçi damı, Qanlı kəndi, ermənilərin Çəpli kəndində təzə hərbi hissə tikiblər oranı. Bu üzü belə Çəhli dağına qədər, oradan da Qamışlı kəndinə yenilmiş, Qamışlı Tərtər çayına yenilmiş böyük Çəhli dağından. Sonra tüneldən keçdik üzü o tərəfə. Qoturu dərəsi deyirik biz ora, o zonaya. Orada bir erməni ilə qabaqlaşdıq. Yəni, mən yox, Həsən erməni dilində bilirdi. Elə oldu ki, bu erməni də bizlə gedəsi oldu. Bu dağ yoldu, o da Kəlbəcərə gedirdi. Biz Kəlbəcərin bizim kəndə çatanda, Şaplar kəndinə, orada uşaqlar dedi ki, su lazımdır, su içmək istəyirik. Mən oralı olduğuma görə yerim bilirdim, göstərdim, dedim, gedin orada bulaq var. Bulaq mənim babamın bulağıdır. Babamın babasının bulağıdır, əskər bulağıdır. Yəni ona... Hədəb onu, dedim, gedin orada bulaq var. O bulaqdan su götürün. Mən öncə yerim kəndə, yəni mən kəndi tanıram da oralıyam. Əgər sakitçilik olsa, heç kəs olmasa, bir balaca ocaq qalayacağım, siz gələrsiniz. Həsənlə bu erməni getdirər suya, mən də yendim, getdim kəndə. Gördüm, sakitçilikdir. Mən bir balaca ocaq qaladım, püskü çıxdı. Bunu bir neçə dəqiqədən sonra Həsənlə, Həsən gəldi. Bu, Şahbaz da yanındaydı. Mən soruşdum, bəh, o birisi necə oldu? Dedilər, onun qarnı ağrıdı, qaldı orada. Hə, bununla da ağrıdı, ağrıdı. Biz yendik, yəni Kəlbəcərə. Bu, biraz da Kəlbəcərdə yiyib, ora buna çəkiliş elədik. Sonra elə oldu ki, biz orada bir arvat gördü. Erməni idi, eləmə o qadın orada? Hə, qadın erməni idi. Görəndə mən dedim, beşləri yığın, durun gedək. Birinci bu Şahbaz, yəni mənim belə də icazəm olmadan bu qaçdı. Həsən mənə dedi ki, bu qaçdı, getdi. Mən də Həsənə dedim, gedə onun arxası ilə qoyma qaçada, tut onu. Hara qaçırdı Şahbaz yəni? Niyyəti nə idi, məqsədi nə idi? Da nə bilim, yəqin qorxdu, nə nədirsə, bu yüz aşağı qaçdı. Qayıtmaq istəyir. Hə də belə qaçdım. Bu yendi çaya, bunun arxası ilə Həsən yendi, Həsənin arxası ilə mən yendim. Yəni, bunu biz tapa bilmədik. Ancaq Həsənlə mən görüşdüm. Yəni, işarə elədim ki, çaydan keç çıx meşiyə. Mən özüm də oralara baxdım, Şahbaz yox. Mən elə bildim, bu meşiyə qalx. Yəni, həmin ərazi, çayın qırağı, böyük, qalın meşəlikdir. Mən də çıxdım, Həsəni tapdım, bunu tapa bilmədik. Həsən Şahbaz tapılmadı. Gecəni də, yəni Həsən inatkarlıq elədi. Mən dedim, çıxmaq lazımdır aradan, çıxıq gedək, dedi, yox. Şahbaz tapmamış, mən getmirəm. Belə də qayıtdıq, çayın qırağını gəzdi, ora-bura, Həsən bunu tapa bilmədi. Həsən demə, bu elə qaçıb ora gedən kimi gedib keçib elə. Ermənilər onu tutub, gecə ilə də Mardakir, nə bilim, Xan kəndi, başqa yerlərdən vayəni gəlib ərazini alıb mühasirəyə. Birinci mühasirədən çıxdıq Həsənlə. Bizdə Qaraxanın meşəsi var. Oradan da çıxdıq, ikinci yerdə mühasirəyə ala bilmədilər. Çıxdıq, üçüncü Qızıl mədənində artıq vəziyyət gərginləşdi, orada da atışma oldu.
Ancaq mən Həsən, yəni həmin vaxtı Həsənin vurulduğunu görmədim. Mənim yanımda olmadı. Çünki orada elə yer idi ki, başqa vəziyyət yarandı. Mən yenidən bir də qayıtdım Kəlbəcərə, imkan vermədilər. Həmin vaxt iki dənə də vertolyot gəlmişdi. Elə birinci gündən iki döyüş vertolyotu, BTR. Bir kurukla mən Kəlbəcəri gəzdim. Yəni Həsənlə mən çox narahat idim, çünki Həsən cəngavər oğlan idi, ancaq Həsən Kəlbəcəri tanımırdı. O əraziyə bələdçilik yox idi, bilmirdi ermənin postları haradadır, ancaq mən neçə illi gedib gəldiyimə görə bilirdim. Yenidən qayıtdım həmin əraziyə ki, Həsənlə nəsə bir mənim yanımda məlumat verim. Orada da balaca duman idi, duman çəkildi, riski, baxdım, dumanın arxası ilə bir taliyot gəldi, həmin əraziyə mən çatırdım. Çaldılar mənə müasiriyə, orada da mənə tutdular. Tutu deyəndə çıxdı daşın üstə çağırdı ki, Həsən bizdədir, Şahbaz bizdədir, Həsənin qolunda göy sahat var, silahı var, belə filan. Mənim də ayağımdan askol dəymişdi, snaryadın, bu BTR-in askolcusu qayıya dəyib, ayağıma dəymişdi, bir də böyrümə girmişdi burada. Böyrüm elə deyildi, ayağım dadım, bəş şişmişdi, yeriyə bilmirdim. Bu Həsənə görə də, bu Həsəni deyəndə mən, yəni Şahbaza görə yox, amma Həsənə görə silah attım. Mənə dedi, o şimdi güllə atmaq bez paleycindir. Atsan səni də öldürəcək, adamların da bizdədir. Mən bilmədim Həsənin ölümünü. Yəni, Həsənə kömək məqsədi ilə mən təslim oldum, yoxsa olmayacaq. Həsənlə ayrılandan sonra 4 gün çəkdi mənim tutulmağım. Belə də Qırmızı Xaç komitəsi gəldi, gətdilər məni Xankəndirə. Yəni, tutulan vaxtı heç kəs məni, yəni həqiqəti demək lazımdır. Yalanla şər böhtən mənim xoşuma gəlmir. Heç kəs mail vurmadı. Yəni, mən təpkiləsinlər, döysünlər, belə şeylər olmadı. Bunların generalı da gəldi, əsgərləri, bir 200-ə yaxın əsgərləri var idi. Mühasisdə belə. Şəkil çəkdirdilər mənə. Mən durdum, qoqaq o şəkil çəkdirdilər.